Salam, mən bu dəqiqə 39 saylı Yasamal rayonunda qismət keçmiş qismət şadlıqlı evin yanında olurkən poliklinikadan gəlmişəm, fizioterapiyadayam. Fizioterapiyaya baxan həkimlərdən çox razıyam, həqiqətən Allah canlarını sağ eləsin. Eləcə də tibbi personaldan razıyam, çox təşəkkür edirəm. Amma sözüm təbibədir. Təbibmə, Səhiyyə Nazirliyimə, hansı baxır da bilmirəm, bildiyim qədər təbib baxır. O boyda poliklinikada, bildiyim qədər 3 nömrəli poliklinikanın da xəstələri gəlir müalicəyə, fizioterapiyaya, sığorta ilə düşür. Dövlətimizə təşəkkür edirəm, düşür. Sığorta ilə bizi müalicə eləyirlər, pulsuz yəni. Amma təbib, siz niyə insanlara, xəstələrə, həkimlərə, tibb bacılarına, xüsusilə də ki, xəstələrə və onlara qulluq edən tibbi personala, həkim və tibbi personal, tibbi bacılardan zülm edirsiniz. Xüsusilə xəstələrə. Yanılmıramsa, mən olan otaqda 3 aparat var idi. Aparatlar xarab olub. Fizioterapevtik aparatlar. Hərəsinin öz adı var. Ultrazvuk, ultrasəsindən olan da xarabdır. Biri də var xarabdır. Mənim getdiyimdə 2 dənə xətti var. Birini birinə qoşurlar, birini birinə. Xəstə çox. Həqiqətən xəstə çoxdur. Həkimlərdən şikayətim yox. Allah canlarını sağ eləsin. Tibbi personaldan şikayətim yox. Allah canını sağ eləsin. İndi pulsuzdur deyə təbib. Siz niyə o aparatları birinci hər dəfə texniki baxış keçirtməlisiniz ki, aparatlar xarab olmasın. Nə isə olanda dərhal müdaxilə etməlisiniz, düzəltməlisiniz. Siz o aparatları niyə yenisi ilə əvəz etmirsiniz? Və niyə təmir etmirsiniz? Sizin məqsədiniz nədir təbib? Sizi niyə yaradıb cənab prezidentimiz? Cənab prezidentimiz İlham Əliyev nə deyib? Dövlət qulluqçuları xalqın xidmətçiləridir. Siz təbibdə həmçin. Amma siz nə edirsiniz? Xalqa baş ağrılığı eləyib zülm edirsiniz o formada. Bəlkə mən düzəltməliyəm xəstə. Təbib, nəzərinizə çatdırıram ki, nə mən xəstə olaraq, nə poliklinikanın baş həkimi, biz o poliklinikanın baş həkimini sevmirəm, amma insan imam üçün ağlayanda yezid üçün də ağlar. Nə həkimlər, nə tibb bacıları onu etməli deyil. O dövlətin reyestrində yerləşir və siz bunu etməlisiniz. Xəstələrə niyə belə zülm edirsiniz? Yəqin məqsədiniz özəl şirkətlərə gedib pul xərcləttirmək istəməkdir, hə, əhaliyyə, necə? Ona görə də hörmətli və möhtərəm cənab prezidentimiz İlham Əliyev cənablarına buradan mən xətrini çox istədiyim insandır. Prezidentimiz olsa da, olmasa da, təki hər zaman prezidentimiz olsun. Müraciətim odur ki, 44 gündə ermənilərin, mənfur düşmənin öhdəsindən gəlib torpağımızı azad etdi sizin başçılığınız arasında. O bir ovuc təbibdə o xalqa xidmət etmək üçün qoyduğunuz, amma xalqa laqeyd yanaşan təbibin də öhdəsindən gələcəyinizə inanıram. Müraciətim cənab prezidentədir və digər ali dövlət qurumlarına da bir çarə qılın. 5 günümü keçmişəm, 5 günüm də qalıb. Ola bilsin, daha sonra da nəyəsə gəlim. Çox tez bir zamanda o fizioterapiya üçün nəzərdə tutulmuş tibbi aparatları çox xahiş edirəm sizin başçılığınızda, siz dəmir yumruğunuzla məcbur edin, təbib onları düzəltsin. Yoxsa təbib hara baxır, bilmirəm. Yəni, bu barədə nə oranın baş həkimi, nə həkimlər, nə tibbi personal, nə digər təsarifat işlərinə baxan personal, yəni heç bir personal günahkar deyil 39 nömrəli poliklinikada. Tək günahkar təbibdir, bildiyim qədər poliklinikalar təbib baxır. Təbib baxmırsa Səhiyyə Nazirliyi baxır. Hansı edirsə etsin. Əks halda təbib nəyə lazımdır? Siz xalqa xidmət edilmək üçün prezidentimiz tərəfindən yaradılmış qurumsunuz. Siz xalqın sağlamlığını qorumalısınız. Təbibdə bir çoxları həkimdir, Hipokrat andı içmişsiniz. Gəlin bunu unutmayaq. Tək ümidim siz cənab prezident. İnşallah və digər ali dövlət orqanları, inşallah xalqın qulluqçusu, xalqın xidmətçisi olmaq yerinə xalqa baş ağrılığı eləyib. Bu aparatları təmir etmədən xalqa qarşı laqeyd düşməncəsinə yanaşan
bu formada incidən təbibin də öhdəsindən gələcəksiniz. Təbib də təbib nəsə mənə baxan deyil, cavab da yazan deyil. Amma inşallah ki, prezidentimiz və digər dövlət orqanları buna bir tədbir görəcək. Əminəm 44 gündə qalib gələn prezidentimiz təbib kim, təbibdə işləyən xalqa layiq yanaşanların da öhdəsindən gələcək və o aparatlar tez bir zamanda, hətta bir ayın, bir həftənin içində, nə bilim, düzəldiləcək ki, mən və digər xəstələr rahatlıqla gəlib müalicəsini alıb səhhətlə qovuşsun. Cənab prezidentə öncədən təşəkkür. Təbibə isə düzəltmədiyi üçün ar olsun.